uşağı nasıyan. İki nevəm var, bir nevəm xəstədir hazırda. Gəlir, soyğun gəlir, mənim gücüm yoxdur. Sizdən xahiş edirəm artıq dərəcədə. Bu mənim uşaqların otağı, baxın. Necə mən bu evdə uşaq saxlaya bilərəm. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənə dəstək olun, kömək olun. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Nazənin Priyeva bildirir ki, onun 6 övladı var və bir nəvəsi Selevral İflic, qızı isə sümük boşluğundan əziyyət çəkir. Ana deyir ki, uşaqlar az yaşlı olduğundan işləmə qüvvəsi yoxdur və onları dolandıra bilmir. Yaşadıqları vəziyyətin isə acınacaqlı halda olduğunu deyir. O, kanalımız vasitəsilə imkanlı şəxslərdən onlara köməklik göstərməsini xahiş edir. Daha ətraflı video sujetdə. Salam əleyküm, mən Piyev Nazəmin xanım olan qızı, Cəlilabad rayonunda yaşayıram, 6 uşağı nasıyan. İki nəvəm var, bir nəvəm xəstədir hazırda. Yəni, 6 uşaqların atası. Yəni, tutulub, yəni, mən uşaqları saxladığım şərait çox pis, bərbat gündədir, imkanım yoxdur. Körpə az yaşlı balacam da var, sizdən artıq dərəcədə xahiş eləməyim, mən yoxlanış gəlsin, baxış getirərsiniz. Bax, bir dənə qapılı otağım var, baxın, yəni, mən bilmirəm, valla bu qapılarım, qış gəlir, soyğun gəlir, mənim gücüm yoxdur, sizdən xahiş eləm artıq dərəcədə, bu mənim uşaqların otağı, baxın. Necə mən bu evdə uşaq saxlaya bilərəm, sizdən artıq dərəcədə xahiş edirəm, mənə dəstək olun, kömək olun, sizdən başda dedim, yəni həqiqətən gözüm çatmır. Körpə, az yaşlı körpəm olduğu üçün işləmək şəraitim də yoxdur, çox pis vəziyyətdəyim. Yəni, təməli deyil, yəni bu uşaqları mən burada, yəni bir dənə qapılı otağım var, orada da yemək pişir, uşaqlarına qışındır, bax, daha bunda pindirəsi yox. Yəni, ataları alacı da yoxdur, yəni içərdə. Elə bundan sonra neçə el yatar bilmərəm, yəni o vaxt uşaqlarım sizdən bax, heç yox, pəncərə yox, qapı yox. Sizdən xahiş eləm evlimə baxış etməyinizə, mənə dəstək olmaqızı. Sizdən yox, bura mənim kuklam, uşaqları bərbat günündə, bax, xalədən heç neyiz, içini açmağa dəyməz. Yəni, çox pis vəziyyətdəyəm, xahiş eləm, artıq dərəcədə, imkanı şəxslərdən, nə bilim, mənim evimə baxış getirəsiniz, mənə dəstək olasınız.